Uğurlu sosial siyasət cəmiyyətdə sosial məsələlərin həllində rolunun artırılmasını təmin edib. Bu sahədə qeyri-hökumət təşkilatları ilə əməkdaşlıq ildən ilə genişlənir. Bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev deyib bildirib ki, Nazirliyin həssas qrupları sağlamlıq imkanlara məhdud uşaqları əhatə edən sosial xidmət layihələrinin sayı artaraq 195-ə çatıb. Eyni zamanda tənha, kimsəsiz, əlil, ehtiyacı olan və özünə qulluq edə bilməyən insanlara sosial işçilər evlərində xidmət göstərir. Təqribən 10 min insana da il ərzində məhz bu mexanizm vasitəsilə minə yaxın Sosial Nazirliyin sosial xidmətçisi evlərində xidmət göstərir və bunun da biz hal-hazırda yeni modeli üzərində işləyirik. Bu modeli daha da təkmilləşdiriləcəkdir və beynəlxalq təcrübəyə uyğun şəkildə ahıl şəxslərimizə, tənha yaşayan ahıl şəxslərimizə evlərində xidmət göstərilməsi prosedurları, mexanizmləri və əhatə dairəsi daha da genişləndiriləcəkdir. Nazir bildirib ki, ümumilikdə sosial xidmətlər xüsusi qayğıya ehtiyacı olan 20 mindən çox insanı əhatə edir. Onlardan 50% və ya 10 min nəfərə yaxını məhz ixtisaslaşmış qeyri-hökumət təşkilatlarının icra etdiyi layihələr çərçivəsində xidmətlərlə təmin olunur. Qeyd edilib ki, bugün sosial problemlərin həllində yalnız dövlət qurumları deyil, özəl müəssisələr də iştirak etməlidir. Bu baxımdan da sosial sahədə əldə olunan maliyyətlər təbii ki, bizi sevindirir. Eyni zamanda düşünürəm ki, qeyri-hökumət təşkilatlarının da burada aktivliyi günü-günə artır. Cənab Prezident QTR Dövlət Dəstək Şurasını yaradan zaman 15 əsas istiqamət müəyyənləşdirdi dövlət konsepsiyasında bu dövlətin verəcəyi dəstək və bu dəstəyin əsas istiqamətləri müəyyənləşdirildi. Və bu 15 istiqamətin demək olar ki, təxminən 70% sosial sahəni əhatə edir. Bu bir də onu göstərir ki, doğrudan da qeyri-hökumət təşkilatlarının bugün fəaliyyəti əsasən bu istiqamətə yönəldir. Azay Quliyev deyib ki, sosial sifarişlər haqqında qanun layihəsinin qəbulu çox aktualdır. Milli Məclisin növbəti çağırışı formalaşarkən bu məsələyə də baxılacaq. Konfransda qeyri-hökumət təşkilatları rəhbərləri sosial xidmət layihələrinə dair təqdimatlar ediblər. Bu sahədə əldə olan nailiyyətlər və perspektivlərlə bağlı müzakirələr aparılıb. Süreyya Quliyev, Ülviyyə Sabirqızı, Əli Surxayoğlu, CBC.